Atamın başını uzattım, yatana tavrı oyattım. Ya Amini ahdu peyman olursa abisi din Kur'an olursan Fatıma oğlunun mehzerinde iftiharinde kurban olursa bak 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 sal gözünle çal olmuş kane bende. Nehri elken suyundan olmadı demlerden suyundan falan eşitmişen ferata kadar girmişsen suyda olcu almışsan bakmışsan ya nefs min ba'de Hüseyin huni fadıken ateşen Hüseyin ağanın su kulakları düşünüyordu ellerini çekmişsen elə bəlkə də arzum bu olub anla birinci bu əllərim kəsiləydi suyun sərinlisinə əlləz qalq heynətə bağlı gücümü çoxbanı rüqəyə su cami əlində gözü dikməmizin gələ yoluna. İçmedin nehri elken suyunda olmadı leblerinden sunumdan içmesin. Allah aşkına. Her atsa durun ağlama adım diyen de dilinden yere cürab ya. Damanı silkeler səkər, xanım silkeler dəyir bu gecə damanı. Ətəyinə yapışmışıq bizim anamız. Tabak tabak ətəyinə yerə sabab yox. O bir kanatlar dürrünab yağar.